də deyim ki, müəllim-tələbə münasibəti köklü şəkildə dəyişməyibdir. Zaman ki, sürətlə irəliyə doğru gedir, hər günün özünün yeni kəşfləri olur, kompüter hər şeyi dəyişdi. Dünya bizim üçün açıq oldu. Müəllim üçün də tələbəni öyrətmək asanlaşdı, mən belə hesab eləyirəm. Bu günləri kompüterdir, internetdir, mənim köməkçilərimdir bunlar. Tələbə münasibətinin kökündə o dayaq olan, təməl olan keyfiyyətlər var. O dəyişməyib, o ilə dəyişməsə yaxşıdır. Və mənim özüm tələbəlik illərində çox böyük müəllimlər görmüşəm. Mənim müəllimim olub görkəmli dövlət xadimi, ictimai xadim, görkəmli alim Cəfər Cəfərov. O mənə teatr tənqidindən dərs deyirdi. Sonra bizim görkəmli alimimiz, ustad rejissorumuz Mehdi Məmmədov, digər ustad rejissorumuz Tofiq Kazımov, sonra görkəmli tənqidçi alim İslam İbrahimov, görkəmli teatrşünas bizim Azərbaycan teatrının tarixini göz bəbəyi kimi qoruyan və bu tarixi öyrədən Turan Cavid. Mən belə böyük müəllimlər, böyük insanlar görmüşəm və bilirsiniz, müəllim tələbə münasibətini onlar elə ustalıqla qururdular ki, nümunə idi bu mənim üçün. Onlar həm də dostluq eləyirdi bizimlə. Onlar mənim dostlarım idilər. Cəfər müəllim hər maaş alanda məni çağırırdı və pul qoyurdu stolun üstünə ki, götür, get. Mən bilirəm, sən kitab alırsan. Mən o vaxtı kitabxana yaradırdım özüm üçün. Kitablar da bahadır. Git kitab al. Deyirdim, yox Cəfər müəllim, mən götürə bilmərəm bu pulu. Zarafatla deyirdi ki, mən qocalanda sən yüksək maaşın olacaq, onda qaytararsan. Təbii ki, mən o pulu götürmürdüm. Müəllimlərimiz çox qayğımıza qalırdı. Mən də o ənənəni davam etdirirəm. Bugün mənimlə tələbə arasında çox dərin bir dostluq var. Mən birinci kursdan, bu il tutaq ki, mənim birinci kursum var da, bilirsiniz, mən onu 4 il aparıram axıra qədər. Mən birinci kursa daxil olanda uşaqlarla tanış oluram və mən bunlara birisi necə baxıram, gələcək həmkarlarım kimi və onların dərdi mənim dərdim olur, onun problemi mənim problemim olur, onun sevinci mənimki olur və mən qarşıma hansı məqsədi qoyuram, mən onlara hansı ixtisasa ki, bunlar gəliblər təhsil almağa, mən addım-addım onları o peşənin, o ixtisasın teatrşünaslara dərs deyirəm. Bu peşəni mən addım-addım öyrədirəm onlara. Onlarla birlikdə inanın kitabxanaya gedirəm. Onlarla birlikdə tamaşaya gedirəm. Nə bilim, yeni filmlərə baxırıq, sərgilərə gedirik, simfonik konsertlərə gedirik və mən tələbələrimlə dostluqdan böyük zövq alıram. Onlardan çox böyük sevgi görürəm və özüm də o sevgini verirəm onlara. Müəllim yol göstərəndir, tələbə də şagirddir. O yolda onun əlindən tutub onunla bir yerdə gedən müəllimlə o təbii ki, gəlib işıqlı bir nöqtəyə çıxacaq və onun həyatı bəxtiyar olacaq. Bilirsiniz, budur müəllim-tələbə münasibətinin əsasında duran şey və onu da sizə deyim ki, mən yalnız özümü öyrədən hesab eləmirəm. Mən həm də tələbələrimdən öyrənirəm. Əziz müəllimin dediklərin doğru imiş sətir sətir. Nə olar sən o günləri bircə anlı geri gətir.